Bugün Müsavat Partiyasının mənzil qərargahında aparıcı müxalifət partiyaları Milli Məclisin özünü buraxması ilə əlaqədar Konstitusiya Məhkəməsinin qərarından sonra elan edilməsi gözlənilən növbədən kənar parlament seçkilərində iştirak və ya boykot məsələsini müzakirə ediblər. Tədbirdə Azərbaycan Xalq Cəbhəsi Partiyası, Müsavat, Real, Haqq Ədalət Partiyası və ekspertlər də iştirak ediblər. Onların sözlərinə görə, hakimiyyət yaxın aylarda seçki keçirməyə hazırlaşır. Lakin seçkinin demokratikliyinin təmin edilməsi üçün heç bir islahat aparmayıb. Ümumilikdə, çıxışçıların əksəriyyəti əlverişsiz seçki mühitinə, seçki komissiyalarına hakimiyyət tərəfindən nəzarətə, sərbəst toplaşmaq azadlığına qadağalara və digər məhdudiyyətlərə baxmayaraq seçkilərdə iştirakı vacib hesab ediblər. Dəyirmi masa iştirakçıları qarşıdakı parlament seçkiləri ilə bağlı hər bir siyasi qüvvənin mövqeyini müəyyənləşdirmək üçün məsləhətləşmələrin davam etdirilməsinə qərar veriblər. İlk növbədə Venesiya Komissiyasının və digər strukturların tövsiyələri nəzərə alınaraq seçki qanunvericiliyinə dəyişikliklər müzakirə olunacaq və təklif ediləcək. Seçkilərdə iştirak etmək qərarına gələn partiyalar seçki komissiyasının tərkibinə yenidən baxılmasına və hamı üçün bərabər şəraitin təmin olunmasına çalışacaqlar. Tərtər işi üzrə mühakimə edilmiş və istintaq zamanı dünyasını dəyişmiş şəxslərin ailə üzvləri bugün Ədliyyə Nazirliyinin qarşısındakı Hüseyin Cavid Parkında aksiya keçiriblər. Aksiya iştirakçıları bəraət verici əsaslarla həbs edilənlərin azad edilməsini və istintaq zamanı öldürülmüş şəxslərin ölümündən sonra reabilitasiyasını və onlara şəhidlik statusu verilməsini tələb ediblər. Polis aksiyaya müdaxilə etməyib, yalnız baş verənləri müşahidə edib. Hüquq mühafizəçiləri aksiyanın qətnaməsinin oxunmasına da maneə olmuyor. 2017-ci il mayın 7-sində Azərbaycan Baş Prokurorluğu, Dövlət Təhlükəsizlik Xidməti, Müdafiə Nazirliyi və Daxili İşlər Nazirliyi birgə bəyanat yayaraq Ermənistan xüsusi xidmətlərinin xeyrinə casusluğa görə bir qrup hərbçi və mülki şəxsin saxlanıldığını bildirib. Prokurorluq Cinayət Məcəlləsinin 274 Dövlətə Xəyanət maddəsi ilə cinayət işi açıb. Saxlanılan şəxslər müxtəlif müddətli azadlıqdan məhrum etmə cəzalarına məhkum edilib. Amma tezliklə məlum olub ki, araşdırma zamanı ən az 8 təqsirləndirilən şəxs işgəncə nəticəsində öldürülüb. Sonradan öldürülənlərdən 4 nəfərinə bəraət verilib. Onlara qarşı ittihamı saxtalaşdıran müstəntiqlər isə 7 ilə qədər azadlıqdan məhrum etmə cəzası alıb. Dekabrın 27-sində Milli Məclisin iclası keçiriləcək. Bu, parlamentin sonuncu iclası olacaq. Hələlik gündəliyə hansı məsələlərin salınacağı bəlli deyil. Xatırladaq ki, indiyə qədərki təcrübəyə əsasən hər ilin sonunda parlament toplanaraq bir sıra məsələləri müzakirə edir. Daha sonra Dünya Azərbaycanlıların Həmrəliyi günü münasibəti ilə müraciət qəbul edir. Bu dəfə analoji müraciətin qəbul olunub olunmayacağı da aydın deyil. Qeyd edək ki, dekabrın 2-sində Azərbaycan Milli Məclisi özünü buraxmaqla bağlı Prezident İlham Əliyevə müraciət edib. Azərbaycan Dövlət Neft Şirkətinə yeni vitse-prezident təyin edilib. Azərbaycan Respublikası Prezidenti İlham Əliyevin müvafiq sərəncamına əsasən Azneft İstehsalat Birliyinin baş direktoru Daşqın İskəndərov, SOKAR-ın neftin, qazın nəqli və qaz təsərrüfatı məsələləri üzrə vitse-prezidenti təyin olunub. Bu böyük ehtimada görə möhtərəm prezidentimizə birliyimizin kollektivi adından dərin minnətdarlığımızı bildirir, Daşqın İskəndərova yeni vəzifəsində daha böyük uğurlar arzulayırıq deyə Azneftdən bildiriblər. Azərbaycanda iki qanun ləğv edilib. İcbari sığortalar haqqında və istehsalatda bədbəxt hadisələr və peşə xəstəlikləri nəticəsində peşə əmək qabiliyyətinin itirilməsi hallarından icbari sığorta haqqında qanunların ləğv edilməsi barədə qanun layihəsi parlamentdə müzakirəyə çıxarılıb. Layihənin qeyd hissəsində bildirilir ki, tibbi sığorta haqqında qanunda icbari sığortalar haqqında və istehsalatda bədbəxt hadisələr və peşə xəstəlikləri nəticəsində peşə əmək qabiliyyətinin itirilməsi halları icbari sığorta haqqında qanunlarda nəzərdə tutulmuş. Sığorta haqqından ayrılmaların icbari tibbi sığortanın maliyyə mənbələri sırasından çıxarılması təklif edilib. Tibbi sığorta haqqında qanunda bu qeyd olunan dəyişikliklər təklif edildiyindən adı çəkilən qanunların ləğvi nəzərdə tutulub. Sənəd Milli Məclisin bugünkü plenar iclasında səs verməyə çıxarılaraq qəbul edilib.